Ha bugün şəxsən Nahidə Mingəçevirli bizlərlə bərabərdir. Şəxsən Orxan İsmailli bizlərlə bərabərdir. Azərbaycanın demək olar ki, bir çox bölgələrindən iştirak edən insanlar var, musiqiçilərimiz var. Bu elin babanın əziz qardaşı, dəyərli dostumuz Haqverdi Kərəmoğlu bizlərləndir. Elnurun təşkilatı dəstəyinlə cəm olmuşuq, Nağarı İpatçı. Məclisinizdə mən idarə eləyəcəm. Mətləb kişinin istəyinlə, mən ehtiram görəm boylu. Nihat Bala, arzu edirəm həmişə həyatın olsun büsatlı toylu. Amma bu büsatlı toyu təbrik etmək bugün Mətləb dayıya nəsib olur. Deyirlər, arzular inci-inci. Allah Nihatın böyük toyunu nəsib eləsin, Ayxan. Hamının çoxdur sevinci. Bilirəm, atasan, sən məndən nə küs nəyinci? Mətləb dayını dinləməliyəm birinci. Bu kişi bu ailənin sahibi sərkərdəsidir. Və bugün də hamımız gözümüzün ağı qarası, ciyərimizin parası, bütün problemlərimizin çarası Nihat balamız üçün gözəl bir ziyafət təşkil elədik. Gözünüz aydın. Çox sağ ol, ehtiram. Əziz qonaqlar, hamınız xoş gəlibsiniz. Gün o gün olsun, hamımızın qapısında xeyir iş olsun. Musiqi heyətində salam bilirəm, çox sağ olun. Yəqin ki, məclisimiz şən keçər. Sağ olun. Mən də mətləbin sözünə qoşularaq, Allah mübarək eləsin deyirəm. Babalarının, nənələrinin göz aydınlığı verirəm. Valideynlərinə göz aydınlığı verirəm. Nahid balam elə bir oğlan olsun ki, münəvi olanlardan olsun. Valideynləri ondan fəxr eləsin. Böyük toyunu görək. Ay Mətləb, gözün aydın olsun. Ay Fəriş, gözün aydın olsun. Gün o gün olsun ki, həmişə bunların xoş gününü görəsiniz. Ayxanın, Ülviyənin gözləri aydın olsun, nənələrinin, hamısının, ulu nənəsi kifayətin gözü aydın olsun. Allah hamısını sağ eləsin. Mən də öz balalarımın adından buna çox mübarək olsun deyirəm, böyük oğlan olsun, xeyrini görəsiniz. Allah mübarək eləsin, yekə oğlan olsun, gün o gün olsun, institutda səsi gəlsin, xoşbəxt olsun. Allah mübarək eləsin, yekə kişi olsun, Allah Teala bizə ömür versin, onu böyük toyunda iştirak edək. Mübarək olsun, təbrik edirəm. Xoş gəlibsiniz. Hər birinizin qapınıza belə gözəl toylar qismət olsun inşallah. Sağ olun. Yekə oğlan olsun, gün o gün olsun, instituta girsin, gün o gün olsun, əsgəriyə geçsin. Xeyir günlərini görə, xeyir işlərini qismət eləsin Allah bizə. Я подавляю свою практика. Ha, təşəkkür edirəm sonda Fidana. Kameralar çəkdi bizi ekrana. Mətləb dayı da saldı hər işi səliqiyə səhmana. Mən Nihatı təbrik edirəm. Ürəkdən bugün mənim sevincimin həddi yoxdur. Böyüsün böyük oğlanlardan olsun, nümunəli oğlanlardan olsun, böyük toyunu görək. Sağ olun. Amin inşallah. Əziz qonaqlar, çox xahiş edirəm. Şux, mənalı, dəyərli baxışlarınızı və gürültülü alqışlarınızı istədik. Alqışlar gəlsəydi, məmnun olardıq. Saatlar Bakı vaxtı ilə 13:50-dir. Doğmalarımıza hər şey bəllidir. Toy başladı. Deyəy mübarək olsun, bu toy mübarək olsun. Nihat bəyli yolları gül olsun, çiçək olsun. Deyəy mübarək olsun, bu toy mübarək olsun. Nihat bəyli yolları gül olsun, çiçək olsun. İçində mən səni seçtim gəldim. Deryada keçtim gəldim.
üstə, buz üstə tella. Tamam yanar göz üstə tella. Qoy məni öldürsün hər tella. Bir al göz yar üstə tella. Qoy məni öldürsün hər tella. Bir al göz yar üstə tella. Aman tella, tella, can tella. Nahidə xanım, çox sağ olun. Çox var olun, çox minnətdarım. Bir gözəlliyi bəxş eləmək istəyirəm. Orxan, səni eşidəcəyik, səni dinləyəcəyik. Ehtiram qardaşım, çox sağ ol, çox var ol. Bütün məhz şəhlim, mən də ürəkdən salamlayıram. Allah mübarək eləsin bir daha bu gözəl toyumuzu. Nihat balamızı Allah bəd nəzərdən saxlasın. İnşallah böyük toyunu görəsiniz. Babaları, nənələri, atasının, anasının gözləri aydın olsun. Allah xeyir versin. Uğurunuz, güzarınız. Həmişə belə gözəl, toylu, busaqlı günlər olsun. Dəyərli musiqilərimiz var olsunlar. Nahidə xanım gözəl. Bizim xanım müğənnimiz, səsiniz var olsun, ehtiram qardaşım var olsun. Elnura da təşəkkür edirəm. Bütün musiqilərimiz var olsun. Gəray müəllim də bizlərlə bərabər. Öpürəm hamınız. Gəray müəllim, var olun. Gözlər göçəydin, boyudu bəstəyək. Diliyək badan içiyək, dodaq püstəyək. Hər nə desən cümləsi gözün üstəyək. Aşıqəyəm, kümə yalvarım. Mən neydim, yarə yalvarım. Aşıqəyəm, kümə yalvarım. Mən neydim, yarə baga gəzməyə güldən dəstə tutun çələk həlməyə quruyormuşam səni kimi gözələ aşıqan Var məlum, var olun. Əziz dəyərli qarman ifadəsi. Vəfalı dostlara məndən bu məclisdə salam olsun. Vəfalı dostlara məndən bu məclisdə salam olsun. Sizlərə məndən şirin töhfə bir də gözəl muqam olsun. Xəyalımdan keçir daim vəfalı dostlarım mənim. Ya nə bir söz desə dilim, bu söz mənə haram olsun. Nəyə lazım nəfis qardaş, nəfis yoldaş, nəfis sirdaş. Həmişə toylarda olasın, çox sağ ol. Asistlər var edə. Nəyə lazım nəfis qardaş,
nəfis yoldaş, nəfis sirdaş. Heç birisi olmazdı, çox istərdi amma balam olsun. Dost dostuna tən gərəm. Dost dostuna tən gərək, tən olmasa gen gərək, vəfalı dostlar arasında gərək örməti nam olsun, ayəmən, ayəmən. Oğul, ay oğul, bu dünyada şan şöhrət hünərlər göstərən qəhrəmanımdır. Bəli, üzü ağlıq, zəhmətdən doymayan mərd insanımdır. Qurbanı olduğum bu gözəl vətən mənim xəzan görməz gülüstanımdır. Dünya 5 günlükdür, deyənə yazır. Başına, döşünə, döyənə yazır. Çörəyi zəhmətsiz yeyənə yazır. Həyat həmişə yaşamağı bacaranındır. Arzu edirəm Nihat həyatını istədiyi kimi yaşaya bilsin. Orxan işlə. El içində bir deyim var, bu sözü demiş babalar. El içində bir el içində bir deyim var, mana mana. Sözü demiş babalar, çətin imiş adam olmaq. Adam gərək adam olsun, dedim ey Məmməd Bağır. Dedim ey Məmməd Bağır, elin sənətkar olmuşsan. Dedi əsir sənətkar. Ey, dedi əsir sənətkar. Gələkdir ehtiram olsun əzinəm bir də mən. Çox oxuyum bir də mən. Ömür keçdi, gül keçdi. Cavan olmam bir də mən. Ayəm, anam, ayəm, ayəm. Bu dünya nə sənə, nə mənə qalmaz. Aşıq öz eşqindən intiqam almaz. Bu dünya nə sənə, nə mənə qalmaz. Aşıq öz eşqindən intiqam almaz. Sənə, nə mənə qalmaz. Aşıq öz eşqindən intiqam almaz. Bu dünya nə sənə, nə mənə qalmaz. Aşıq öz eşqindən intiqam almaz. Kölgə düşür beynə lülərə. Burda sevgilimlə ləşəyini qabar. Ay balam, bir narsım oğunu bastırdı yerə. Maraq acılar çiçəyi döyüb borə.
çiçəyi, nar ağacılar çiçəyi, hələ təzə bal əçəyi. Çeynəkdim ağacın doğma yerini, burada bir çiçək var, hanı çiçəklər, ona qızıl nəşələşəklərini. Yayınlar tərkübdü ya da küləklər, nar ağacı nar çiçəyi, döyüb boran nar çiçəyi. Nar ağacı nar çiçəyi, bir ulduzdur hər nəşək. Allah mübarək eləsin, Allah xeyir versin inşallah. Orxan, təşəkkür edirəm. Nar ağacı, nar çiçəyi, ruzili bərəkətlidir mətləb dayının çörəyi. Özə çox genişdir ha ürəyi. Öpürəm o kişini, o gözəl insanı. Və bugün toyumuzun əslində başlanğıc anlarına start vermiş. Toy gecəsi, bizi gör dostlarım. Xüsusi bir meydan ayırırıq şəxsən Nahidə Mingəçevirli üçün. Görmemişim
hoş güzaranım yoktu. Sensiz aşkım benim hoş güzaranım yoktur. Sen ki yoksa ele bir cismimde canım yoktur. Aşkı pervanesi aman, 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 aman. Aşkı pervanesi kam oduna tabum var, hastam ülkemi. Heste bülbül kimi her nesaya fermanım yoktu. Mahide Hanım var olun. Etibar Melim var ol. Sabah menden söyle o Gülsara, bülbül gülüstane gelsin, gelmesin. Bu hicran düşünü iller hastası, kapına dermane gelsin, gelmesin. Gözüm hasretti xumar gözüne, güneş zamanına, şeker sözüne. Utanıram necə deyim üzünə, dərdim canə gəlsin, gəlməsin. Nəbati istəməz onsuz dünyanı, İzzəti, hürməti, şöfkəti, şanı. Bir zadə qalmayıb daha cümanı. Bu baş o meydanə gəlsin, gəlməsin. Nahidədən bir ifa gəlsin. Var ol, Mahide Hanım var ol. Allah sizi eski etmesin. Elimizden, obamızdan.
Allah mübarək eləsin. Allah canını sağ eləsin. Həyat yoldaşınla bir yerdə qoy bu gələcək nəslin, kökün, bilirsən nə var? Nümayəndəsən, qeysən, elə belə insan deyilsən. Deyir, sən gördüyün ağaçlar satıldı, getdi. Torpağımız düşmənə satıldı, getdi. Neçə iyitlərimiz tutuldu, getdi. Belə dünya sənin mənim nəyimə gərək. İndi sevilən yox, indi sevən yox. Əzəlki tək bir-birinə gəlib gedən yox. Haqqın salamını alıb verən yox. Belə dünya sənin mənim nəyimə gərək. Ayaq verdi. Onun pəhsdən saldın, ön yıxmasın. Elə bir dalınla iki dənə canavar qoğullar. Deyir, şan axtarıb, şöhrət umma. Xəfslərdən qədir qiymət, gədalardan hürmət umma. Gül yanında bitsə də xar, hər ünvanın öz adı var. Şamda bəhrə, söhüddə var, şoran yerdən sərbət umma. Deyir, ay şair, zirək sevirəm mən, əyilməzi əyirəm mən, dostuna deyirəm mən, zirvələrdə zirvə. Hələ bilirsən ki, maman oğlu ölməyib, başını yastığa qoymayıb, ala. Deyir, sən Azəri evladısan, heç geyinmə qara gəl. Sən Azəri evladısan, heç geyinmə qara gəl. Sevgilinə nəhdi peyman elə düzül qara gəl. Hər yetənə canan demə, hər yetən üçün qəm yemə. Ver sözünü, diş gözünü, bir kəmal yara gəl. Yarın səndən can istəsə əsirgəmə canını. Etibarlı dost yolunda halal elə qanını. Nə söyləsə əməl elə, incitmə cananını. Yoxsa keçər sar əlinə, fürsət vermə sarə gəl. Hamı ilə səhv danışıb, mən vüqar biləm demə. Gəzif ata sağlığına, heç vaxt var biləm demə. Bugün vardır, sabah olmaz, arxalanma vara gəl. Allah rəhmət eləsin. Səxalısını deyir, mən ateşəm, mən ateşəm, vətənimdir qədmurdular diyarı. Uşaqlıqdan sevməmişəm, nə dövləti, nə varı. Aroğlardan yaranmışdır şehrimin mistraları. Bacarırsan mənim kimi, sən də yanıqlara gəl. Ölənə rəhmət, qalana can sağlığın. Ədə oğlu, deyir götür, qələmini bir təsəllü yaz. Odalıb, cəsətim yandı amolla. Onu pəstən çaldın, ha? Eləmə sən ayrım katletdən döndür, ayrım qast edimin. Odalıb, cəsətim yandı amolla. Dayoğlunun bir sözü var, deyir qartal, o zirvədən beləyim belə. İnsanam o zirvədə mən olmalıyam. Güneş yandıranda ana torpağı, duman olmalıyam, sən olmalıyam. Zirvədən salıbdı yolu babalar, fikri kamil ilə dolu babalar. Müqəddəs yaşayıb ulu babalar, insanam o zirvədə mən olmalıyam. Ey gülül, əziz tutdum sənin adını. Niyə doğrultmadın eytimadını? Gözəl cavanlığın şəkər dadını qocalı müstümalanda bildim. Gəzdim bu dünyanın gülüzarını. Gördüm bülübülünü, gördüm xarını, gözəl cavanlığın, şəkər dadını, qocalı ısınmalıdır. Heç yumuşaq sürməz öz tekniğini, bağban baltalar mı öz əkdiyini, atanın, ananın nə çəkdiyini, özün valideyn olanda bildim. Doğru, deyir ki, gəl incitmə, daha barışmayacam.
Əzəldir məni atan sən olmadın mı? Fərhadın başına qayalar salan Vaqifin cəlladıdır səni xuraman İşq üçün kərəmi oda yandıran Axırda peşman sən olmadın mı? Atabəy yurduna xəzan əstirən Xosrovu oğluna gecə kəstirən İşq üçün kərəmi oda yandıran Axırda peşman sən olmadın mı? Götür dünya kitabını vələqlə Söyləsən qurtarmaz 114 ilə Səfərin adını gətirmədilər Sonradan peşman Mənim ağsaqqal dayıoğlu Məndən hər alırsan soruşan dostum Ünvanımı bilin safı kürtlüyəm Əgər baxdın olsa qonaq gəl bizə Mehmanlaşırın Saf kötlüyəm Qananın qanmazın düz azar keşi Sakinləri şehir söz azar keşi Süfrəsi badəli yüz azar keşi Sağlığı çox dərin Saf kötlüyəm Şirinsən ay qoca dünya Sənin ləzzətini solanda bildim Qaraldı gözümdə bütün kainat qüssədən gözlərim dolanda bildi Ey cürəsiz tutdum sənin adını Niyə doğrultmadın eytimadımı Gözəl cavanlığın şəkər dadını Qocalıq üstüm oranda bildi Heç kimsə uçurmaz öz dikdiyini Bağban baltalarımı heç əkdiyini Atanın, ananın nə çəkdiyini özüm valideyim olanda bildim. Gəzdim bu dünyanın gülzarını, seçdim bülbülünü, gördüm xarını, Şamiləm dostların etibarını, başımı yastığa qoyanda bildim. Təşəkkür edirəm. Biri doyur, biri doymur. Halallığı yer, haramlığı yer Biri doyur, biri doymur Tönkələyən üzülələyən Qumbənəsi qalmaz lələ Dünya yandı bir gözələ Biri uyur, biri uyur Orxan, sağ ol, ay Orxan Mətrəm dayı Orxan, hansı sözlərə yazılmış secah edirsə, elə mən də o sözlərə uyğun deyəcəm. Kameramanlar, YouTube-a inşallah yerləşdirəcəm də Nihatın toyundan, ehtiram görən boylu səhifəsində. Mətləb dayı, dünya malı çox şirindir. Ancaq biri doyur, biri doymur. Halallığı, haramlığı biri duyur, Biri duymur Töş ələyə yüz yol ələ Qum dənəsi dönmür lələ Dünya adlı bu gözələ Biri uyur, biri uymur Qardaş demə hər yetənə Ay Orxan, palıq demə hər bitənə Öz canını bu vətənə Biri qıyır Biri qıymır Cileyli bəylər haqqa yalvar Enişlər var, yoxuşlar var Düzəlməli Ətlar dayı çox işlər var Allah qoyur Bəndə qoymur Qoy Nihatın gələcək həyatını Allah özə bəndə eləsin Orxan İsmailli buyurur Sağ ol, ay etiraf
kardeş deme her yetene. Kardeş deme her yetene, palut deme her bitene. Öz canını vətəninə biri qoyur, biri qoymur. Güneyli beyler sen hakka yalvar. Aman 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 aman. Gelsin alkışlar. Alkışlayın Orhan. Güneyli beyler sen hakka yalvar. Enişler var, yokuşlar var, düzelmeli çok işler var. Allah koymuyor, bedesi koymuyor. Mehmet İlgar yazır Şirizvan, kan kana düşendi, yürek yüreğe. Yüz tabip yığılsa baş başa düşmez. Baş var başa çıxır, baş bilən olur. Hayıp başa layık baş başa düşməz. Dərdə tərəzidir, çəkən ürək var. Var olsun hər dərdi ki, çəkən ürək var. Başın bəlasını çəkən ürək var. Başa nə gələcək? Baş başa düşməz. Məmməd, haqqı çağır. Çatda da sən də bu haqqın yolunda. Çatda da aslında Mətləb müəllim deyirəm, yeddi başımız ola. Çatda da sən də arzumuz niyyətimizlə baş başa düşməz. Arzu edirəm hamının arzusu niyyətinlə baş başa düşsün. Deyir bu dünyada üç müqəddəs duyğu var. Bu dünyada üç müqəddəs duyğu var. Bir evladım, bir qələmim, bir sazım. Evlad ruhum, qələm dilim, saz türküm. Hər üçünə səcdə qılam, diz çəkim, sağ ol. Orxan, davam edirik. Hərə bir növ cəlal istər. Hamısı olacaq, darıxmayın, hamısı olacaq. Bilin bu dəhri dünyada hərə bir növ cəlal istəyər. Kimi talı büyük bayə, kimi dünyada mal istər. Kimi məqsədinə yetmiş, edib deyir kamili hasil. Kimi məqsədinə yetmiş, edibdir kamili hasil. Kimi həsrət qalıb yarə, fələkdən bir məzar istər. İgidlər olmasın məqlub, bu fürsət xudadandır. Ey yiğidlər olmasın yaman. Yiğidlər olmasın məqlub, bu fürsət xudadandır. Bir Allah istəyən şəxsi sevər küllü mahal istər. Ələsgər zar edir. Ələsgər zar edir. Xəstə deyil sevmir xuramanım. Mənim buna tavan könlüm. Ay haq verdi səni aşıq də hal istər. Ay da, ay da, ay
ay salamata. Sus həpər səni Arxacan ey sallar ey Sus həpər səni Duman salamat qal Dağ salamat qal Dağ salamat qal Dağ salamat qal Canımlar evlad yar Canımlar evlad yar Ədər südü əmən kürdən Sütü hemen çürdüm Çoluklar evladı ayağım Hecer sütü hemen çürdüm Günün mübarək olsun. Ay baxış. Nə deyirəm ki? Təbrik edirik. Çox sağ olun qardaş təbrikləri görə. Mən də qonaqlar kimi təbrikləri qatılıram. Ayxan gözün aydın olsun. İnşallah gözün nuru olsun. Nə arzu istəyi var, hamısı yerinə yetsin. İnşallah ali məktəbə qəbul olsun, hər uşaqın yetsin. Dövlətə, xalqa layiq bir övlad olsun. İndi necək səni oğlunu sənə görə tanıyıraq. İnşallah gün gəlsin, səni oğluna görə tanıyaq. İnşallah, Allah mübarə eləsin. Mən, Ayxan, səni ürəkdən təbrik edirəm, qardaş. Sən həqiqətən diqqətçi bir oğlansan, bunu mən qeyd eləməliyəm. Etibarlı bir dostsan. Baxış, müəllim. Mən sizi təbrik edirəm, bir daha gəlin, mən sizi. Ad günü mübarək olsun. Allah sağ ömür versin, canı daha da yüksəlsin. Qardaş, sən də çox sağ ol. Bütün musiqilərimiz salamlayıram. Musiqilərimiz hər biri sağ olsun. Təşəkkürümü bildirəm əziyyətlərinə görə. Üstəm əlim. Mən də öz növbəmdə Ayxan, sənim gözəl balanı təbrik edirəm. Atanana göz aydınlığı verirəm. İnşallah böyük toyun görəsiz. Bir daha təbrik edirəm. Allah xoşbət eləsin, qardaş. Rüstəm, çox sağ ol, əzim. Qeyd edəyim ki, şərh eləyimmi, Ayxan? Rüstəm, Goranboy rayon icra hakimiyyətində məsul vəzifələrdən birində fəaliyyət göstərir. Baş memarımızdır. Öpürəm. Axverdi, bu toy, bu bisat layiqdir gür alqışa.
Ad günü münasibətilə istəyirəm bir alqışlar gəlsin bir daha baxışa. Öpürəm. Sağ ol, ayətram. Ziyadan da bir saz üstündə ifa istəyəcəm. Bəli. Saz havası. Amma Orxan İsmaili bizləndir. Orxan, sən eşidək. Əlbəttə, eşidək. Dostlar şərəfinə bir-iki kəlmə deyim, sonra inşallah rəqs edək. Gəlin itirməyək dostlar, qardaş. Onsuz da çox deyil, yaxşı dost sirdaş. Dostluq qalasından bir kərpiç bir daş uçurub aparır hər saat hər il. Bizim dost itirən vaxtımız deyil, ay aman. Var ol, ay yüzsün, Allah var bütün dostları var desin. Tutmursan xasiyyət, tutmursan ürək. Tutmursan xasiyyət, tutmursan ürək. Havayı duzladıb kəsməyək çörək. Dostun hər cövrünə dözəsən gərək. Olaq yaxşısına, pisinə qayıl. Ay mənim əzizlərim, bizim dost itirən vaxtımız deyil. Dostum soruşursan, varlısan kasıyıb. Bil ki, dünyalar qədər varım var mənim. Mən durmuşam bir Allahın yolunda. Cənnətdə salmalı yerim var mənim. Nə varım var, nə dövlətim, nə malım. Allah pənahım, imam, ustadım. Ehtibarlı dostu var, yaxşı evladın. Namusum, qeyrətim, arım var mənim. Çox düşmüşəm, ay aman. Çox düşmüşəm çətinə mən, dara mən. Baş əymədim şöhrətə mən, vara mən. Hüsmət oldum, ehtibarlı yara mən. Ona qarşı düzül qarım var mənim. Ay aman, aman, aman. Yaraman, aman, aman. Ay canım.
Ayam oğlum, gözün aydın olsun. Allah'ın bu gününe şükür. Ayxan. Fərqana xanım, gözünüz aydın olsun. Gün o gün olsun Nihat balanın böyük toyuna gələk inşallah. Sən bil ki, ey şair, nəğməkar dostum. Klarnet, ay klarnet ustası. Quzu kəsin, bir dənə müşahidə elə. Sən bil ki, ey şair, nəğməkar dostum. Hər sənət köşəsi görən boydadır. Səfərin, Şəmilin, şeir dünyası Kürdoğlunun səsi görən boydadır. Gəl çıxaq seyrinə yaşıl bağların, bir uyaq eşqinə ötən çağların, yurdumda tükənməz gür bulaqların hər sərin çeşməsi görən boydadır. Gözəl qızları var yurdumun bir bax, heçal yanaqlardan doyar mı dodaq, hər yerin eşqinə uysan da ancaq məhəbbət nəşəsi görən boydadır. Bir mənası var ağızda xalların, hər şübhəsi var qeyri qalların, vətənimdə dölməz mərd oğulların mərdlik nişanəsi görən boydadır. Toyunuz mübarək olsun. Allah bu gözəl ailəni bütün arzularına yetirsin inşallah. Ay Elnur, sizdə pulsuz da sifariş var da, pulsuz. Onda bu dənə təkcə klarnetə gözə bir musiqi. Elə şey yoxdur, pulun hamısı səndədir. Ramil, öpürəm səni. Mən qısa deyəcəm, mətləb dayı. Həmişə xoşuna gələn başına gəlsin. Başına gələn də xoşuna gəlsin. Bax, onda xoşbəxt olmuş olacaq. Diplomat hanı. Özüm bilsən ki, bütün dünyanın hər yerində ta elektron formaya keçiblər, onlayndır. Sən arzularınla, diləklərinlə bugün demək olar ki, açdın qanat. Bizə lazım deyil, manat. Qoy ruzulu bərəkət olsun o diplomat. Öpürəm sizi. Ramil sağlığıdır, Ramil istəyidir və bir gözəl də nəğmə. Bütün Ramil sevərlərin şərəfinə. Eşq oxum çıxarım ata bilmirəm. Çəkilib göylərə yoxdur yuxum. Gecələr yata bilmirəm. Sinəmdən sevgi eşq oxum çıxarım ata bilmirəm. Çəkilib göylərə yoxdur yuxum. Gecələr yata bilmirəm. Neymiş sevgi eş belə, qarışıb zəhər bal ilə. Ay sanıq gözümə şölə, gecələr yata bilmirəm. Neymiş sevgi qarışıb zəhər bal ilə. Ay sanıb gözümə şölə, gecələr yata bilmirəm. Gecələr yata bilmirəm. Gecələr yata bilmirəm. Ah gecələr yata bilmirəm. Gecələr yata bilmirəm. Sağ ol ay Yusuf. Son
olsun bilir. Sen bilim ya. Bir almanın içi uzun, o hem sen İki sensin, biri sensen ya. O şansımın titremesi, biri sensen, biri ben ya. Bir perdenin içi sensin, biri sen sevgiden sen korkursan eyb yok. Ben severim ikimizin yerine. Bu aşk için cündane çeksenler, bu aşk için bir gündane çeksenler. Ben giderim ikimizin yerine ay canım. Başının dərinliyinə ay Orxan, könlüm baş vuraydı, üzə biləydi. Süzgün başının şirinliyinə açılan iştaham dözə biləydi. Söylə, söylə yanaqların şehli laləmi, dodaqlar bal dolu bir piyale mi sevgilim, saçların dağ çayı ya şelale mi, elim o saçlarda gəzə biləydi. Səsin ürəyimi titrətsin bari, açılsın eşqimin gülü gülzarı, ey mənim gözümün o bu şarı. Kaş yolum bizlere aza biləydi. Aza biləydi. Ötürəm. Ətləb babanın şərəfini. Eşk olsun, ayın, var. Min əzabdır sənsiz ötən hər günüm. Unutmuşam, yaxşı yaman, fərqini.
Bu sevginin bu sevginin daverden derdini mən çəkərəm ikimizin yerinə gül deyirəm gül qəlbinə deyirəm gül deyirəm gül qəlbinə deyirəm mən sən üçün tanrı yazan şeyrəm dodaqların inciməsin deyirəm dodaqların inciməsin deyirəm mən öpərəm ikimizin yerinə mən öpərəm ikimizin yerinə insan insanlarla gərək davransın insan kimi Həq yolundan azdırmasın kimsəni şeytan kimi Ey qəlbi daş olmaya o dəm mərhəmətli ol müdam Qəlbi daş olmaya o dəm mərhəmətli ol müdam Rəhmədən vardır yar sənə çün xaliq rəhman kimi insan İnsanlığın göstərməsə insan deyil ay aman İnsan insanlığın göstərməsə insan deyil Kim deyər insan ona rəftar edə heyvan kimi Beş gün ömrün kef damağı ilə sürən insanlara ya. Beş gün ömrün kef damağı ilə sürən insanlara Həq gözü neylər verib Quranda bir elan kimi Çox yaman işdə günah ilə pulun sərf eyləyər Çox yaman işdə günah ilə pulun sərf eyləyər Etməz amma bir yaxşılıq Sahibi iman kimi Dedim ey səliyim Cismim gedər Ruhum mənim azad olar Ey səlim Cismim gedər Ruhum mənim azad olar Yoxsa bu dünyaya Onsuz olar mənə zindan kimi Ay aman, aman, aman Yar aman, aman, aman Yar Apardı getdi Dermanın olmam Apardı getdi Canımı canan Apardı getdi Fikrimi şeytan Apardı getdi Zəndimi hicran apardı getdi Səhv elədin hər əmələ dəl gəlir Səhv elədin hər əmələ dəl gəlir Fikrimi şeytan apardı getdi Canımı canan apardı getdi Fikrimi şeytan apardı getdi Dərdimi dərman apardı getdi
bay bay bay. Sağ ol Mehtap baba, var ol. Salam meleği var idi, Bağda yeri kurtardı. Salam meleği kurtardı, kurtardı. Bağda yeri kurtardı. Salam meleği kurtardı, kurtardı. Aleyli aleyli, özgeye saldım eyli. Aleyli leyli leyli, yanlara saldım eyli. Leyli leyli, aleyli. Taşsın ayolum, sen hayat yollarında hoşbek yaşa ayolum. Etrafda elimize, obamıza, güneşli diyarımıza layık balalardan olsun. Öpürem sizi, tebrik ederim.